Hər kəsə salamlar dostlar. Kanalımda sizləri görməyimə çox şadam. Əgər məni bu videodan tanıdınızsa, kanalımda sizlər üçün faydalı və maraqlı videolar paylaşıram. Mütləq şəkildə digər faydalı videolarımdan xəbərdar olmaq üçün kanalımı keçid etməyi və eyni zamanda kanalıma abunə olmağı unutmayın. Dostlar, deməli, Ona deyim ki, videonun sonuna qədər izləyin ki, hər bir detail sizinlə bölüşəcəm. Qeydiyyat prosesi, çatdırılma prosesi hamısına danışacağam. Mən bir problem yaşadım, məhsumu alarkən, onu da sizə bildiriləcəm. O problemi yaşamamağınız üçün də sizə müəyyən şeylər deyəcəm. Yəni videonu sonuna qədər izləyin və diqqətlə qulaq asın. Arxa fonda pişim topla oynayır, onun səsləri gələ bilər, onu da deyim. Birinci istəyirəm ki, sizə Yes Style-ın nə olduğu haqqında bir məlumat verim. Yes Style Asiya moda və gözəllik məhsullarını satan bir onlayn ticarət platformasıdır. 2006-cı ildə, ə, yəni oxuduğuma görə, 2006-cı ildə qurulub Yes Style onlayn bu platforması və içində geyimdən tutmuş aksesuarlara qədər, yəni geyim aksesuarlarına qədər, bijuteriyalara qədər, sonra nə bilim ev, evin xırda əşyalarına qədər, bütün məhsullar demək olar ki, var. Yəni bir növ Temu-ya oxşayır. Burada Asiya üslubu deyəndə ən çox Koreya məhsulları, yəni gözə çarpar, Koreya stili geyimlər, aksesuarlar, nə biləmi çantalar, daha sonra Koreya məhsulları, üz baxım məhsulları, makiyaj vasitələri və s. burda rahatlıqla öz qiymətinə tapa bilərsən. Mən də səni birazdan göstərəcəyəm ki, mən nə sifariş eləmişəm ordan. Koreyanın bir çox belə tanınmış brendləri var, hansılar ki, siz bunu YesStyle-dan tapa bilərsiniz. Öz qiymətinə çox münasib bir qiymətə Hətta sizə endirim kodu da verirəm. Bura qə endirim kodunu yerləşdirirəm. O endirim kodunu harda necə tətbiq etməli olduğunuzu da bir azdan o qeydiyyat prosesini izah edəndən sonra sifariş qaydasını izah edəndə o sistemin üzərindən sizə göstərəcəm. Linki də aşağı yerləşdirirəm sizə. Yükləmə linkini. Burdan da yükləyə bilərsiniz. Nə bilim girib Play Store-dan, Play Market-dən də yükləyə bilərsiniz, necə istəyirsiniz. Mə rahat olması üçün yenidən endirim Ətdə dursun. Yenidə yükləmə linkini aşağıya yerləşdirəcəm. Videonun açıqlama hissəsini hər zaman oxuyun. Müəyyən şeyləri, hansı ki, videoda danışanda unuturam, ora mütləq şəkildə sizlerle bölüşürəm və qeyd eləyirəm. Onu da oxumağı unutmayın. Bu mənbə bağlamamdır. Bağlamamı açmışam və içindən bu məhsul çıxır. Baxın, belə bir məhsuldur. Sə Oy. Bu ə... SPF-dir, günəş kremidir belə açılır. Və belə ağ teksturası var, baxın. Belə əlimə çəkim. Yəni heç bir şey bilinmir. Yəni ağ ləkə falan sax A, dostlar, bu arada bir şey də deyim sizə. Yeri gəlmişkən, bəlkədə bu burdan olacaq qaliblərdən biri. Xanımlara səslenirəm təbii ki, baylar da iştirak eləyə bilərlər, problem deyil. Ə, öz xanımlar üçün, yəni Çünki bu xanımlara yönəlik bir məhsullar olacaq. A, deməli mən bir-bir beauty box hazırlayıram. Daha doğrusu sifariş vermişəm və o beauty boxun içinə daxil olan məhsullarım sifariş olaraq gələcək. Və gələndən sonra Instagram hesabımdan da onları paylaşacağam və mənim ən aktiv izləyicimə, həm YouTube-da aktiv olan, həm də ki Instagram səhifəmdə aktiv olan izləyicimə o beauty boxu hədiyyə eləyəcəm. Onun da içində nələr olacaq, hamısını Instagramda sizlərlə bölüşəcəm. Ona görə də məni Instagram'da izlemeyi unutmayın. Burada geri Dostlar, əsas məqamı sizə vurğulayıram. Mən hansı problemi yaşadım və siz də o problemi yaşamayasınız və daha sonra isə təbii ki, bu danışdığım şeyləri sizə ə, vizual olaraq da göstərəcəm, praktiki olaraq qeydiyyatdan keçəcəyik, qeydiyyatdan keçib məhsul sifariş verəcəyik və siz məhsul sifariş verəndə qeydiyyat ünvanımızı və s. necə dəqiqliklə yazmalıyıq ki, problem yaşamayaq, o hissələrin hamısını çəkmişəm. Bu məhsul poçt vasitəsilə gəldiyi üçünmü, bilmirəm nə üçünmü beyanname olmadı. Yəni mənim Smart Customs ə, tətbiqimə, yəni o ağıllı gömrük tətbiqimə, gömrüyün o tətbiqinə necə deyim ki, hə düzgün olsun. Ə, o tətbiqə məndə heç bir bildiriş gəlmədi. Mənə heç bir bildiriş gəlmədi. Ə, amma mən çünki orada tracking ID verir, yəni izləmə kodunu verir və izləmə hissəsində göstərir orada. DHL, gəlin bunu göstərək isə. Baxın bu kargo DHL Express-nən ya da ki Azərpoçtdan gəlir sizə çatır. Yəni bu proses biraz bilisiz necədir. Praktikada öz əksini tapacax. Çünki Azərbaycanda mən öyrəndim ki, Azərbaycandan YesStyle-dan çox ə, belə deyək, məhsul göndərmədiyimə görə bu proses hələ ki Mən belə görürəm ki, və soruşduğum, öyrəndiyim qədəri ilə də mənə verilən məlumatlara əsasən və mənim öz praktika olaraq gördüyümə əsasən bunları danışıram. Azərpoçt bu prosesi icra eləyir və mənim gömrük tətbiqimə heç bir bəyanama gəlmədi və mən bu məhsulu bəyan etməmişəm. O 300 dollarlıq limitimin hər hansı bir hissəsinə bu məhsulu əlavə etməmişəm. Bu məhsul necə oldu? Bu məhsul gəlib Mənə baxıram ki, ıı, tətbiqin özündə. Orda çünki yazılıb ki, 10-14 gün, nəsə belə 2 həftə ərzində gələb çatmalıdır mənə. Tətbiqin özündə, e-style-da. Yes, mən ordan da baxıram ki, yazılıb Azərbaycanə çatıb, Bakıdadır. Məndə də heç bir yerdə heç bir bildiriş gəlmir ki, bu problemi başa salaram. Amma əyni zamanda mən harda problem yaşadım? Siz də belə bir şey yaşayanda panikaya yəni düşməyin. Başa düşürəm, bu mən də panik, mən panikaya düşmüşdüm şəxsən ki, mən məsumum hanım, mən bilmirəm. Ə məsəlum xanımənim, mənə heç bir yerdən bildiriş gəlməyib, heç bir kargo mənə yazmayıb. Yəni nə Azerpoçt mənə zəng eləmir ki, sizin məhsulunuz burada da gələn götürün. Baxmayaraq ki, mən evimizə ən yaxın olan, ə, belə deyim, Azerpoçtun poçt indeksini qeyd eləmişdim o lazım olan hissəyə çatdırılma hissəsində. Onların hamısını sizə göstərəcəm. Daha sonra Bunu gördüm, DHL-ə zəng elədim. DHL-də də bildirdilər ki, internetdən tapdığım nömrəsini zəng elədik deyəcək Express-ə, Azərbaycan filialı. Təbii ki, zəng elədik və bizə bildirdilər ki, əgər ə, bir dəqiqə telefonda screen record eləyəcəm, sizə də göstərəcəm. Həll dostlar, bu hissədə copy track number var. Bunu basıram bu hissədən. Bu artıq məndə bütün proseslər tamamlanıb, sadəcə onlara endisi göstərirəm. Copy-ni basandan sonra altındakı hissəni keçid edirəm və burada mən indi belə deyim də copy-paste eləmişəm, yəni yerləşdirmişəm. Yenə də bu, bu hissəyə yerləşdirirsiniz, paste edirsiniz və trəki basırsınız. Trakib asandan sonra aşağı düşürsüz, aşağı düşürsüz. Baxın, burada local tracking number var. Və bu hissə əsas bizə lazım olan bu hissədir. Bizə DHL-dən dedilər ki, əgər bu local nömrə 10 rəqəmləndən ibarətdirsə, deməli DHL gətirir. DHL-ə müraciət edirik. Əgər yox, burada 2 deməli ə böyük hərflə. Daha doğrusu, iki hərflə başlayıb, iki hərflə bitirsə, ki məndə elə idi, iki hərflə başlayırdı və iki hərflə bitirdi. Bu halda, deməli sizin karqonuzu Azərpoçt gətirir. Azərpoçta zəng eləyin. Azərpoçta zəng eləyəndən sonra biz həmin kodu dedik, onlara. Onlar da bildirdilər ki, filan saylı poçt şöbəsindədir. Gedib orada məhsulunuzu götürə bilərsiniz. Artıq ayın filan tarixindən ordaymış. Bu məlumat verməyiblər. Biz gedəndə məhsulumuzu götürməyə bildirdik. Ki, yəni bizə niyə məlumat verilmir? Və bizə dedilər ki, siz ora nömrənizi qeyd etməmisiniz. Hal bu ki mən ora nömrəmi qeyd eləmişdim. Ora dediyim, yəni yazılmalı olan hissəyə contact number hissəsi var idi, yəni əlaqə nömrəsi hissəsinə. Mən öz nömrəmi yazmışdım, amma Azərpoç görmür o hissəni. Deməli dostlar, onlar sadəcə ünvan hissəsini görürlər. Bax, əlimləri baxıram. Burada nömrə yazılmayıb. Onlar deməli zəng eləyə bilməyiblər. Ə burda sadəcə olaraq ünvan olduğuna görə mən sizə videoda deyirəm ki, neynə məhsiz. Ünvan hissəsinə də öz nömrənizi yazın. Ən yaxşısı, ən yaxşı həll yolu budur. Biraz məncə bu proses belə şey olduğuna görə, necə deyim, ə, bu prosesdə tənzimləmələr olmadığına görə, yaxşılaşdırma prosesləri aparılmadığına görə ki, burdan çox az sifarişlər olur. Ona görə belə problemlərlə üzləşməməyiniz üçün ünvan hissəsində də öz nömrənizi mütləq şəkildə yazın. İndi dostlar, sizinlə birlikdə keçirək əsas hissəyə. Yəni praktiki olaraq biz ə, bir profil açacağıq, oradan sifariş eləyəcəyik. Bütün bu prosesi sizinlə birlikdə eləyirəm, baxaq. Növbədə dostlar daxil oluruq Play Market və yaxud Play Store-a. Burdan Y-Style yes, yazırıq, proqramı telefonumuza yükləyirik. Mən bunu qəbul edirəm. Daha sonra isə ilk növbədə buradan qeydiyyatdan keçmək lazımdır. Əgər qeydiyyatımız yoxdursa, register səhifəsindən qeydiyyatdan keçirik. İndi registrə basıram. Aha, burada yazılıb ki, ə, bu bələdiyyəy, təhlükəsizlik şərtləri ilə, təhlükəsizlik siyasəti ilə və istifadə qaydaları ilə biz razılaşırıqsa, əqrini basırıq. Burda artıq biz qeydiyyatdan keçə bilərik. Qeydiyyat növünü buradan seçə bilərsiniz. iCloud-la, Facebook-la, Google-la, PayPal-la, TikTok-la və yaxud da ki, Bu hissədə artıq özünüz ə, mail yazırsınız və kod yazırsınız və burada qeydiyyatdan keçirsiniz. Mən buradan bura keçirəm və burada mən birinci hissədə iCloud ilə qeydiyyatdan keçəcəm. Burada mənə iCloud-uma bir mail göndərir və mən o verifikasiya kodunu bura yazmalıyam və burdan ə kodu mən daxil edirəm. Bu sizə gələ də bilər, gəlməyə də bilər, indi mənə gəldi. Birinci dəfəyənə mənə gəlməmişdi açığı. İndi gəldi. Bunu təsdiqləyirəm. Yəni location, destination, yəni məntəqə, olacağı olduğumuz yer Azərbaycanıdır. Pul vahidi USD, yəni abş dollarını göstərəcək bizə bütün məhsulları və dil olaraq da ingilis dilini seçirəm. Yes basıram. Gəlin birinci elə biz dilimizi burdan dəyişək. Baxın, bu account hissəsinin aşağısında Azərbaycan USD-dir, US bir də ingilis hissəsi var. English language hissəsinə, yəni dil hissəsindən baxın burada mən dili dəyişəcəm. İndi hamı üçün də uyğun dili dəyişmək olmur dostlar. <laughs> baxın, dil hissəsini burdan dəyişə bilərsiz. The nation Azərbaycan da heç qalır. Bu dollardır. Sizə bilmirəm hansı uyğun olsa burdan dəyişə bilərsiz. İngilis dilində burdan dəyişə bilərsiz. İndi bilmirəm sizə nə uyğundur, amma mənə burada ingilis dili uyğundur. Çünki burada italyan, fransız, ispan, Niderland vəsailə Çin dili belə var. Amma mənə ingilis dili uyğundur. Dili də asandır, yəni çətin deyil. Bunun dili. Mən artıq burada baxın, 2 dənə məhsul səbətimə əlavə eləmişəm əndə sizə göstərəcəm. Burada dostlar, standart shipping Azərbaycanə 10 dollardır. Baxın, 10 dollardır. Amma deyim sizə ki, həqiqətən də sərf eləyir, əgər siz bu məhsulları almaq istəyirsinizsə. Çünki, baxın, bu mənim əsasən çox baxdığım şeylərdir, beauty hissəsidir. Baxın, sol hissə beauty, sağ hissə fashiondur. Buradan siz cürbəcür Koreya üslubuna, daha doğrusu Koreya Stailna uyğun geyimlər tapa bilərsiniz, aksesuarlar tapa bilərsiniz. Belə müxtəlif əşyalar, müxtəlif, belə deyim, aksesuarlar və geyimlər var burada. Baxın, müxtəlif cür, yəni çeşid və çeşiddir. Hansı ki, əgər Azərbaycanda bunların qiymətini bilirsinizsə, biləcəksiniz ki, bunlar sizə necə də sərf eləyəcək. Burdan alış-veriş etmək, çünki bunlar Azərbaycanda həqiqətən də qiymətli, belə yüksək qiymətə çatılan məhsullarda. Qızlar, gəlin sizi bu qaydalarla tanış eləyim. Azərbaycan, Qazaxstan və də Maldova üçün burada ayrı qaydalar var. Ümumiyyətlə burada qaydaları ölkələrə görə belə bölüblər. Mən də əsasən bizi maraqlandıran hissəyə toxunmaq istəyirəm. Çatdırılma müddəti 7-14 iş günü ərzindədir. Tracking code verilir, yəni ki, izləmə kodu verilir. Shipping rates-də də baxın, 79 dollardan üst ağış verirsinizsə, artıq siz o 10 dolları, yəni ki, çatdırılma xidməti üçün shipping fee olan 10 dolları ödəmirsiz, pulsuz olur. E, amma 79 dollardan aşağı olduqda isə, yəni 78 dollar belə sifariş etsəzsəz, məhsulun həcminə asılı olmayaraq standart olaraq 10 dolları ödəməli olursuz qızlar sizinlə birlikdə indi biz burdan bir məhsullar yığaq səbətimizə və onu sifariş eləyə görək. E, mən bu hissədən baxın, skin care hissəsindən özümə bir məhsul sifariş eləmişdim. İndi burda sizinlə bir yerdə e, məsələn bu çox qəşəng bir e, günəş kremidir. E, i̇stəsəz bunu da özünüz ala bilərsiniz. Hal-hazırda 24% endirimdə də amma heç narahat olmayın, mən sizə endirim kodu da verəcəm. Gəlin bunu ət töbə gedək səbətimizə əlavə eləyib please size select size a okay ə, ölçüsünü seçdim əlavə elədim getdik bəqə yəni ə, çantaya səbətimizi belə deyək. Baxın yuxarı hissədə deyir ki, free shipping üçün, yəni pulsuz çatdırılma üçün 29.34 dollarlıq bir məhsul əlavə elə ki, sən o 10 dollardan hazır çatdırılma üçün unduqlar ödəyirsən, ondan azad olasan. Biz 2 dənə məhsul seçdik. 2 dənə də eyni məhsul seçmişik bu arada qızlar, eyb yoxdur. İndi misal olaraq sizə göstərirəm deyə bunu mən belə çəkirəm. 2-ci məhsul 1-ci məhsuluna eynidir. Sadəcə 2-ci məhsulda 2 dənə eyni o ölçüdən var. Elə bilinki ekstra endirim düşmüş kimi olur bizə 16 dollardan düşür. Baxın burada bir şey də var. Gift wrapping var. Yəni ki məhsulunuzu hədiyyə üçün alırsızsa, onu xüsusi olaraq hədiyyə paketinə bağlaya bilərsiz 5.39 dollara və burdan kartınızı fərdiləşdirirsiniz, seçirsiniz. I love you, Happy New Year, nə bilin, Merry Christmas, Happy Birthday, nə bilin, vəsaitə thank you kartdır. Tamam, ki mən bunu seçdim, submit elədim. Ümumilikdə total olaraq bütün 3 dənə məhsulum 54 dolar 56 sentdir. 10 dollar da mənə gəlir oradan deyək, çatdırılma üçün. Baxın, kupon kodu hissəsinə, bu hissədə kupon kodu hissəsinə daxil oluram. Birinci xana deyil, ikinci xanaya bu kodu yazırsınız. AZO 199725. Apply edirik və gördüyünüz kimi 2 dollar 73 sent bizdə endirimə düşdü və bu da 5 faizlik endirim eləyir. Yəni nə qədər məhsul alırsız, alın, 5 faizlik endirim verir bu kod sizə. Bundan istifadə etməyi unutmayın. Yəni 5 faizli, 5 faizli qızlar. Yəni bunu istifadə edə bilərsiniz. Belə. İndi gedirik checkout edirik. Ha, vay, üzr istəyirəm. İndi burdan continue-nu basıram. Hı -hı. Və burada onda unutmayın, baxın aşağı hissədə ə, əgər sifarişi veririksə 52 dollar, daha doğrusu 52 point verir bizə. Bu xalları yığıb sonra o xallarla da biz müəyyən endirimlər, müəyyən ə, belə deyim, məhsullar ala bilərik. Gəlin burdan ə, continue ye style checkout eləyirik və burada biz öz məlumatlarımızı doldurmalıyıq. Baxın qızlar. Adımızı yazırıq. Aziza. Siz öz adınızı yazırsınız, soyadınızı yazırsınız. Daha sonra contact phone number. Gəlin belə eləyirik. Plus +994 nə bilim, misal olaraq belə-belə yazdık, tutalım. Burda elektron poçt adresinizi yazırsınız. Region olaraq Azərbaycan qalır. Adres hissələrinə dəqiq şəkildə öz adresinizi yazırsınız. Yəni gəlin belə eləyək. City hissəsini birinci yazırıq, Bakı. Zip kodu mütləq yazmalısınız, çünki sizin bu məhsullarınız gəlir Azərpoçta. Tutalım AZM Məsələn 1042 Suraxan olmalıdı. Səf eləmirəmsə ağlımda qalan odur. Onu məsələn öz ya ə, sizə ən yaxın olan poçt, belə deyim, poçtalo kodu deyə deyim. Sizə ən yaxın olan Azerpoçtun poçt kodunu yazırsınız. Yəni indeksini yazırsınız. Daha sonra adres hissəsində məsələn tutalım ki, mən Suraxan rayonuna getdim. Belə yazıram mən. Ə, Baku City I, tutalım Suraxanı District Suraxan rayonu. İndi ümid edirəm düz yazıram. Amma nəsə belə yazmışam, başa düşüb dər məni gətirib çatdırıblar. Çatdırıbla deyəndə ki, havapoçtda gəlib. Tutalım Bülbülə ünvanınızı yazmaq istəyirsinizsə qapı ünvanına qədər yazın amma ə, onsuz da Azərpoçta çatdırılır. Yəni mən evə göndərilmələrini gö görməmişəm. Əgər görənlər varsa, kimisə ev ünvanına ə, göndəriblərsə, o proseslə bağlı zəhmət olmasa bir rəy bölməsində yazsınlar. Çünki bu YesStyle-dan sifariş Azərbaycanə çox olmadığına görə, yəni bu xidmətlər yoxdur bildiyim qədərilə. Dressin davamının hissəsinə öz nömrənizi yazasınız, yaxşı olar. Çünki məndə problem yaranmışdı. Azerpoçt tərəfindən ki, nömrə yazmamısınız, biz sizə zəng edə bilməmişik. Halbuki bu hissədə baxın, kontakt no phone number hissəsini mən nömrəmi yazıram, amma deyəsən Azerpoçt görmür xanımlar. E, bu hissəyə ya adres hissəsinə yaza bilirsizsə, yerləşirməncə, ya adres e, davamı hissəsinə. Burda mütləq şəkildə mən tövsiyə edirəm ki, öz nömrənizi bir daha yazasız. Daha sonra ə burada state hissəsinə e, rayonunuzu yazırsınız. Mən bura rayonu yazmışdım. Məsələn, Suraxanın yenədə save this address edirəm ki, yəni gələn dəfədə sifariş verəsəm artıq bu adresim mənim e, belə deyək, yaddaşda olmuş olsun. Continue-nu basıram. E, baxın, burada email adresi yazmadığıma görə mənə icazə vermir. Ona görə məcbur belə yazdım. Qızlar, sizə deməyə unutmuşam, Bunun qabağında 994-ün qabağında plus yazanda qəbul eləmir. Ona görə plus yazmırsınız. Plusu silirsiz. Save edirəm, continue basıram. Aha, bunu yazmamışam. Bakuda yaza bilərsiz. Mən əslində bura şey yazıram, indi tez yazdım. Aha. Və mənim artıq adresim burada yazıldı. Burdakı heç bir şey, yəni gerçəyi əks etdirmir. Belə bir şey yazdım xanımlar bunlar mənim məhsullarımdır təqribən mənə çatdırılma tarixi oktyobrun 21-i yazılıb kupon kodunu da əlavə etmişəm 2 dollar 73 sent mənə endirim verib və mən PayPal-dan da ödəyə bilərəm və ya xotda baxın ikinci daha doğrusu Apple Pay-dən də ödəyə bilərəm bir də ikinci hissədə baxın kart hissəsi var səsinə giriş elədim. Baxın, burada kartınızın 14 rəqəmli kodunu yazırsınız. Kartınızın son istifadə ayını, ilini qeyd edirsiniz. CVV kodu, CVV kodunu qeyd edirsiniz, arxasında olan o kodu. Adınızı, soyadınızı, daha doğrusu, kart kimin adına isə onun adı, soyadı. Burdakı bunu eləməyin, save eləməyin. Yəni kartın məlumatlarını mən heç vaxt heç bir onlayn alış-veriş platformasında qeyd etmirəm. Daha sonra isə ə, bu ə, burada eyni o bəyəklə yazdığınız məlumatları qeyd edirsiniz və place order edirsiniz və bununla da sifariş etmiş olursunuz. Əziz dostlarım, bura qədər izlədiyiniz üçün çox təşəkkür eləyirəm. Hələlik